Bu dəfə bağımızın qapısını aparıcı Afaq Gəncəli açdı. Aytəkin! Topladı başına dostlarını. Bunu qəşək belə buzxanada buz eləyib saxlayacaqsınız qışda yeməyə. İstədi ki, onlar da uçsun bağımızın havasını. Bu delikatesdir, delikates. Show business-də hamı bir-birini dalayacaq, üzünə gülürlər, maçırlar, sonra lalalalalala. Cavablar bəh-bəh, hazır. Çalxımı saçağı neçədi bildin, bu yaşlı ağacın altı bizimdir. Desertimiz, ləzzətli. Tortumuz var, şokoladımız da var, çay içməyə. Mən hazırlayacağım İtalyan sayağı, yüngül desert. Tutuldu arzular. Ataq! Ataq! Səsləndi mahnılar. Bir nəfər var ürəyimdə, ömrümə yazılmış adı. Hamısı bu şənbə. Bənsə tələsdim, yandım, elmədim. Saat 10-da, Xəzərdə.